kitabxanaya Shakespeare gəlib. Naziridən gəlir. Shakespeare özü şeydir, kitabdır. Hə, kitabdır. Nizamın əsəridir. Yox, Shakespeare özü yazandır. Yazandır. Fərdi mənim belə edirsiniz. Cibinə bir 20 manat basın ki, məktəbimizin haqqında yaxşı şeylər yazsın. Eşitdiniz? Bəlkə. Başqa nə var, nə yox? Başqa belə baxanda salamatçılıqdır, sakitçilikdir, məktəb də öz yerində. Uşaqlar da dərslərini oxuyurlar. Fərid müəllim, gəlin biraz ciddi olaq. Soruşuram, nə var, nə yox? Ну, сейчас я тут, вот блокнотdan baxım, görüm. Güzel usta. Значит, так, milçək öldürən pulu yığmışıq. Ay, sağ olun, malades. Sonra? Zalyarka pulu yığmışıq. Kondisioner pulu yığmışıq, kitab pulu yığmışıq, parket pulu yığmışıq, aboy pulu yığmışıq, işıq pulu yığmışıq, bilik günü pulu yığmışıq, müəllim günü pulu yığmışıq, traktorist günü pulu yığmışıq, santexnik günü pulu yığmışıq, baytar günü pulu yığmışıq, taksiz günü pulu yığmışıq, ofisant günü pulu yığmışıq. İndi reisleri Novi God pulunu yığaq. Yox. Fərid verdim. Novi God pulunu hələ tələsməyin. Hələ görün nə qədər vaxtımız var. Bu gün ayın neçəsidir? Bu gün ayın 28-i. 28-i. Deməli, gələn aya 2 gün qalır. Gələn ayın birindən başlayarsın Novi Godun pulunu yığmağa. Yaxşı. İcazə verin, mən onu bir yerə qeyd edeyim. Alo, bəli. Mənəm, bəli. Kim gəlir? Yoxlama gəlir. Bəli. Gəlsin. Amma dərs axı təzə başlayıb. Mən deyirəm, rübün sonunda gələrdiniz. Yoxlamağa da ehtiyac yoxdur bizim məktəbi. Necə? Var? Yaxşı. Siz göndərin yoxlamanı, biz onları yüksək səviyyədə yola salarıq. Bəli. Hələ təzə başlayıb. Bura baxın, Novgodun da pulunu indidən yığın. Kстати, вот вы demişdiniz, iməclik qüvvədə qalır. Bəli, qalır. Əlbəttə ki, qalır. Gedirsən 11-ci siniflərdə bazbırtı uşaqları yığırsan, bir 50 ağac əkirsiniz. Harda? Necə yəni harda? Əlbəttə ki, mənim bağımda. Bildim, sizin bağınızdadır. Orxan müəllim, orada axı yer yoxdur. Yox, girəndə hovuz var. Hovuzun sağ tərəfində bir 50 ağac səliqə ilə əkilir. Özünüz nəzarət edin, xahiş edirəm.